Azərbaycan müharibəyə hazırlaşır. Səfərbərlik haqqında qanuna əsasən, dünəndən ölkənin əksər yerlərində hərbi təlim üçün minlərlə gənc orduya dəvət edilib. Prezidentin çıxışında da açıq-aşkar görünür ki, düşmən tərəfi sürətlə silahlanır. Ermənilər hücuma, təxribata hazırlaşırlar. Əgər ölkə başçısı bunu açıq şəkildə deyirsə, demək ki, vəziyyət ciddidir. Videonu izləməmişdən öncə kanalımıza lütfən abunə olun. Abunə olarkən abunə ol düyməsinin yanındakı zınqrov, yəni bildiriş işarəsini basmağı unutmayın. Bu səbəbdən Azərbaycan tərəfi hazırlıqlara başlayıb. Müdafiə Naziri Zakir Həsənov keçirdiyi toplantıda orduya tam hazır ol əmri verib. Vətəndaşları narahat edən məsələlərdən biri də son günlər əhalidən pick-up və hündür cip, Niva model avtomobillərin yığılmasıdır. İnsanlar təşviş içində fikirləşirlər ki, bu tip avtomobillər niyə yığılır? Dövlət yol polisinin bazasından, postlardan və cərimə meydançalarından görüntülər yayılıb. Görüntülərdə görünür ki, əsasən pick-up, yəni arxası açıq tipli ciplər əhalidən yığılır. Vətəndaşlar bildirirlər ki, cərimə meydançasına gedəndə onlara deyilir ki, avtomobilləri hərbidə lazım ola bilər. Ona görə siyahıya alınır. Bəs bu tip avtomobillər hərbidə nəyə lazım olur? Dünya praktikası göstərdi ki, pick-up'lar müharibə şəraitində çox əlverişli nəqliyyat vasitəsidir. Onların arxası açıq olduğuna görə həmin hissəyə minamyot və ya hər hansı silah qoyub, rahat manevrlər və sürətli yer dəyişmələr etməklə düşmənə sarsıdıcı zərbələr indirmək olur. Eyni zamanda bu maşınların at gücü çox olur. Onlar dağda, dərədə, palçıqda və səhrada yüksək hərəkət qabiliyyətinə malikdirlər. Hündür altlığı və qalın dözümlü təkərləri olan bu tip avtomobillər bir çox müharibələrdə istifadə edilir və effektiv olur. Yaralıların daşınması və s. döyüş meydanındakı qara işləri görmək üçün əla nəqliyyat vasitələri həmçinin ciplərdir. Bəs qanun bu barədə nə deyir? Ekspertlər isə bildirirlər ki, səfərbərlik dövründə belə avtomobillərə tələbat yüksək olduğu üçün polis onları müsadirə edə bilər. Ekspert Ərşad Hüseynov bildirib ki, müharibə dövründə təkcə döyüşə bilən hərbi vəzifəli vətəndaşların deyil, həm də nəqliyyat vasitələrinin səfərbər edilməsi qanunvericilikdə nəzərdə tutulur. Bu, dünyanın bütün ölkələrində, hətta nəhəng hərbi büdcəyə malik ölkələrdə də belədir. Çünki səfərbər olunan insanların və digər resursların nəqliyyat ehtiyacını ödəyəcək sayda müxtəlif təyinatlı avtomobilləri dinç dövrdə hərbi hissələrin qarajında saxlamağa ehtiyac yoxdur, deyə ekspert bildirib. Ekspert deyir ki, vətəndaşlar bundan heç də narahat olmamalıdır. Çünki qanunvericiliyə görə təşkilatların və vətəndaşların mülkiyyətində olan nəqliyyat vasitələrinin səfərbər edilməsi ilə əlaqədar vurulmuş zərərin əvəzinin dövlət tərəfindən ödənilməsi nəzərdə tutulur. Yəni, səfərbərlik üçün cəlb edilən nəqliyyat vasitəsi sıradan çıxarsa, yararsız hala düşərsə, vətəndaşın pulu tam ödənilir. Göstərilən nəqliyyat vasitələri, UAZ, Niva, Qalinvagen və s. pick-up'lar silahlı qüvvələrə səfərbərlik zamanı və müharibə dövründə təqdim olunmalıdır. Növbəti videoları izləmək üçün kanalımıza abunə olun. Biz sizə real faktlarla real xəbərləri çatdırırız.